Salam. Sizləri Unudulmuş Tarixə sur kanalında xoş gördük. Hərflər rublikasını çəkirik. Dolasıylə mövzumuz hərflər və hərflərin yaranması ilə bağlıdır. Və əvvəlki bölümlərdə də qeyd etdiyimiz kimi, günümüzdə 350-dən çox əlifbadan istifadə olunur. Və bu əlifbaların banisi Fenikiya əlifbası hesab olunur. Yəni ərəb əlifbası, latın əlifbası, kiril əlifbası kimi əlifbaların panisi, atası, fenikiyalıpası hesab olunur. Günümüz əlifbalarında hər səsə qarşı bir simvoldan, bir hərfdən istifadə olunur. Və hər səsə qarşı bir simvoldan istifadə olunması qaydasını feniklər in kəşf edibdiyi düşünülür. Elə isə feniklər bunu necə, hansı formada kəşf edə bilmişdir? Və ya birbaşa da mı hər səsə qarşı Bir simvolun, bir hərfin kəşf edilməsinin banisi Finiqlərdir. Biz bu gün k, q, x, c kimi səsləri göstərən simvolların, hərflərin hansı kökdən, necə formalaşması ilə bağlı danışacağıq. Dolayısıyla k, q, x, h, c kimi səsləri ifadə edən bu simvolların banisi Finiqlər, Finiqiyallar hesab olunur. Yaxşı Finiqlər bu səsləri ifadə edən simvolları necə kəşf etmişdir? Dilçilərin iddiasına görə, Finiqlər ilk dəfə sözlərin ilk samitindən, türkə-türkçəsi ilə desək, ilk ünsüzünə əsasən sözlərin səsini ifadə etmə qaydasını kəşf etmişdir. Belə ki, Finiqiyalılar əsasən onlara məlum olan hər hansısa əşyanın İlk samit səsinə, ilk ünsüzünə əsasən, ona bənzər, həmin əşyaya bənzər rəsmi çəkərək, daha sonra bunu stilizə edərək simvola çevirmiş və nəticədə həmin simvollar zamanla hərflərə çevrilmişdir. Günümüz latın əlifbasında k, ki, k kimi səsləri ifadə edən bu simvol dilçilərin iddiasına görə Finiqlilər tərəfindən kəşf olunmuşdur. Finiqiyalılar əlin içsinə kap deyirdi və dolası ilə dilçilərin iddiasına görə həmin Finiqiyalılar əlin içindəki cizgilərə bənzəyən bu simvolu çəkmişdir. Lakin düşünməliyik, əlin içindəki cizgilər bu simvola, yəni knı, knı ifadə edən simvola nə qədər bənzəyir. Əgər biz əlin içindəki cizgilərə nəzər yetirsək, əslində əlin içindəki cizgilərin Ç səsində ifadə edən simboldan daha çox m səsini ifadə edən simvola bənzədiyini görərik. Amma Niyasa dilçiləri iddia edir ki, Finiqiyalılar Ç səsini əlin içi mənasında olan kap sözündən stilizə edərək bu simvolu formalaşdırmışdır. Günümüz latın və kiril əlifbasında əsasən h səsini ifadə edən bu simvolu dilçilər Finiqiyalıların Divar mənasını ifadə edən heç söz kökündən formalaşdırdığını düşünürlər. Günümüzdə latın əlifbasında əsasən qız səsini ifadə edən bu simvolu isə Fenikiyalıların iynə deşi mənasını ifadə edən qaf söz kökü ilə bağlı olduğunu düşünürlər. Və həmçinin əsasən kiril əlifbasında qız səsini ifadə edən bu simvolun isə qamel sözündən, yəni bumeran əşyasını ifadə edən qamel sözündən formalaşdığını düşünür dilçilər. Və beləliklə, Finiqiya əlifbasındakı Q, H səslərinin formalaşması ilə bağlı fikirlər əsasən bu yöndədir. Və dolayısıyla bütün dünya dillərində səsləri ifadə edən simvollar, hərflər də bu Finiqiya əlifbasından formalaşmışdır. Və dolayısıyla Türk runik əlifbası da eyni ilə Finiqiya əlifbasından formalaşdığını düşünür dilslər. Və biz səsləri ifadə edən simvolların Fenikiya dilində hansı məntiqlə necə yaranması ilə bağlı artıq mənzərəni gördük. Bu isə onu deməyə əsas verir ki, əgər səsləri ifadə edən simvollar Fenikiya dilində formalaşmışdırsa, o zaman bu səslər mütləq Fenikiya dilinə, daha doğrusu Fenikiyanı təmsil edən Sami xalqlarını Semit xalqlarının dilinə uyğun şəkildə formalaşmalıdır. Və bu zaman türk kroniklərini ifadə edən damğaların, hərflərin və ya simvolların hansı adla deyiriksə deyək, türk dilindəki hər hansısa bir məntiqlə formalaşmasına gərək yoxdur. Və biz beləliklə türk xənil qəlibpası ilə finik alifbasının qarşılıqlı müqayisəsinə aparacağıq. Və türk dilində q, q h kimi səsləri ifadə edən damğaların finik əlifbasından alınma olduğunu və ya türk dilinin dil mantiqi ilə yaranması ilə bağlı təhlillər aparacağıq və düşünəcəyik ki, görək türk dilində həmin səsləri müvafiq pürt damğaları, türk runikləri ilə finik runikləri, damğaları arasında fərq varmı? Biz əvvəllər çəkdiyimiz bir bölümdə qeyd etmişdik ki, Günümüzdə göy türk kimi ifadə etdiyimiz söz əslində kök türk və onun da ən əsli ki boğazı olan ökük türk kimi ifadə olunmuşdur. Və göy türk runiklərində bu söz bu formatda yazılmışdır. Və biz ilk söz olan göy gök sözünə baxsaq, burada 2 k-nin olduğunu görürük. Bunlardan birincisi ök olaraq, digəri isə ki olaraq oxunur. Və o bölümdə də verdiyimiz sualı yenidən təkrarlaq. Niyə cəmi 3 səslı bir sözdə 2 ki-dan istifadə olunmuşdur? Hansı ki biri ök formasında səslənir, digəri isə ki səsində səslənir. Və qeyd etməliyik ki, əslində günümüzdə bir çox türk dilçisi hər ki səsi ki kimi ifadə edir. Lakin qeyd etməliyik ki, Öç səsi mütləq mənada ök və üç olaraq oxunur. Digər səsi isə tək səslik kimi ifadə edir. Və bundan da maraqlısı göy türk dilində bir çox 2 rəqəmini ifadə edən səslər var. Lakin gəlin təhlilimizdə elə öç səsini ifadə edən bu damğa ilə başlayaq. Türklər niyə bu damğaya öç damğası deyirdi? Və əslində öç damğası haqqında ən geniş izahı Türkolot təzəm mirşan vermişdir. O qeyd edir ki, öç damğası keçirəsiminin stilizə olunmuş formasıdır. Doğrudan da biz min illərdə böyük ərayla çəkilən keçir rəsmlərinə baxsaq, zamanla həmin keçir rəsmlərinin damğalarının stilizə olunaraq necə öç damğasına çevrildiyini müşahidə edə bilərik. Gəlin keçir rəsmlərindəki fərqlərə baxaq. Zamanla Mürəkkəb keçir rəsmlərindən sadə keçir rəsmlərinə, daha sonra isə öç damğasına keçilmənin əslində ardıcıllığını görə bilərik. Lakin bir əlavə etmək lazımdır. Türklər öç damğasını çəkərkən birbaşa keçinin özünü ifad etmirdi. Onlar tanının sinonimi olan öç sözünü ifad edirdi. Ökə Qurban kəstiklərini ifadə etmək istəyirdi. Belə bu səbəbdən də bu damğıya keçid damğası demirdi, ök damğası deyirdi. Ök sözü Tanrı sözünün sinonimidir. Tanrı sözü əslində Tanra söz kökündən formalaşıb zamanın sahibi deməkdir. Ök sözü isə Tanrının qüdrət, güc, sonsuzluq mənasını ifadə edirdi. Və biz ök sözündən İngilis dilində God, Fars dilində Xuda, Rus dilində Bog və Ərəb dilində İllah sözlərini görürük. Hansı ki, bütün bu sözlər Türk dilində olan üç sözlərlə bağlıdır. Biz əvvəlki bölümlərdə bu haqda geniş danışdığımızdan, bu haqda bu bölümdə danışmağa ehtiyac duymuram. Biz əslində Türk dilində olan üç damğasının hansı formada formalaşdığını dağlara çəkilən keçə rəsləri ilə müşahidə edə bilərik. Və dolayısıyla qarşımıza türk runik əlifbasının üç səsini çıxardan və ya iki səsini çıxardan bu damğanın min illərdən süzülərək stilizə olunaraq hansı formada damğıya, simvola, səsi ifadə edən hərfə necə çevrildiyini görə bilirik. Lakin biz Finiqiya əlifbasında ki səsinin hansı formada necə formalaşdığını görə bilmirik. Sadəcə olaraq Dilçilər iddia edir ki, ki səsini ifadə edən bu damğa, əlin içindəki cizgiləri ifadə edən kaf söz kökü ilə bağlıdır. Lakin biz bu iddianı sübutlayacaq. Hər hansısa tarixi prosesi müşahidə edə bilmirik. Lakin biz türk dilində üç damğasının və latın və kiril əlifbasında ki səsini ifadə edən bu hərfin tarixi ardıcıllıqla Necə yarandığını müşahidə edə bilərik. Və türk run qalıbpasında gil səsini ifadə edən simvol bu formadadır. Və ya bu formadadır. Və əsasən türk dilçiləri bu iki simvolu aq və et kimi ifadə edir. Lakin Azərbaycan dilçilərinə görə bu simvolu gil səsini bu simvol isə g'ə səsinin ifadə edir. Və bu iki simvol Fenik əlifbasından məlummadır. Yoxsa türk dil mantiqinə görə formalaşmışdır. Türk runi qəlibbasında g'ə səsinin ifadə edən bu simvol hansı mantiqlə yaranmış ola bilər? Türklər bu runik əlifbasını, bu simvolu Fenik əlifbasından almışdır, ya hansısa mantiqlə formalaşdırmışdır? Dilçilərin iddiasına görə türkünün ləlpası Fenikiya ləlpası əsasında formalaşıb. Və indiki sasını ifadə edən bu simvola baxaq. Və daha sonra bu öküz rəsminə baxaq. Daha sonra bu öküz rəsminin başına baxaq. Və gəlin öküz rəsminin başını stilizə olaraq göstərək. Qırmızı xətlərlə çəkilmiş düzliyə baxırsınızmı? Və sizcə də türkrunu qələbpasında gil səsini ifadə edən bu simvol öküz başının stilizə olunmuş simvolu deyilmi? Fenike əlifbasında iynə dəliyi mənasını ifadə edən simvola baxaq. Və gəlin indi iynə dəliyinə baxaq. Sizcə bu rəsm iynə dəliyini ifadə edə bilərmi? Yoxsa Feniki əlifbasında olan bu rəsmdə elə türk runik əlifbasında olduğu kimi öçüz rəsmi ilə başını ifadə edir. Və türk runik əlifbasında öçüz rəsminin başını ifadə edən rəsmi yana çevirək. Bu bizim günümüzdəki g səsinin ifadə edir. Və digər bir versiyası isə günümüzdə x səsini ifadə edən səsə çevrilir. Və biz beləliklə əslində günümüzdə gil səsinin və xız səsinin hansı mantiqlə necə yarandığını görürük. Və bir daha düşünək. İndi siz qərar verin. Bu simvol iynə dəliyinə ifadədir, yoxsa öküz başınıma? Və niyə türkülər öküz başını ifadə edən bir simvol çəkmişdir? Aslında biz bu haqda da evvelki bölümlerde geniş danışmıştık ve meyyenleştirmiştik ki aslında Türkler bize bugün değildiği kimi şamanist olmayıb. Türkler tanrıçı olup, tek tanrıçı olup ve etdik ki Türkler biliş sözünün kökü olan bi ile tanrı sözünün sinonim olan öç sözünü birleştirip, box sözünü formalaştırmışdı. Və box sözü bilən Allah mənasını ifadə edirdi. Yəni dolayısıyla box sözü tanrının ökün sifətlərindən biri idi. Ökün tanrının bilən sifətini ifadə edirdi. Və qədim türkələr hətta box sifətinə olduqca çox qurban kəsmişdir. Və elə bu səbəbdən də heyvan qurbanına buğa Bitki qurbanına buğda demişdir. Və biz bilirik ki, ilk yazı əsasən tanrını tərənnüm etmək üçün formalaşdırılmışdır. Və la bu səbəbdən də türkünün qəlbpasında bir çox hərf məs tanrını, öcü tərənnüm edən simvollarla bağlı idi. Və la bu səbəbdən də türkünün qəlbpasında tanrıya öçə kəsilən qurbanların Stilizə olunmuş, adları ilə bağlı idi bir çox hərflər. Biz bunlardan birinin artıq ök ki damğası olduğunu gördük. Və növbəti damğamız isə g səsini ifadə edən damğadır. Və biz türk runik əlifbasında q səsini ifadə edən simvolun, damğanın əslində qurt şəklinin stilizə olunması ilə yarandığını düşünməliyik. Qurt rəsminə baxaq. Qurt rəsminin stili ilə qırmızı xətlə çəkilmiş rəsminə baxaq. Və biz beləliklə əslində türklərin qısasını ifadə edən damğanı əslində qurtdan yaranıla biləcəyi məntiqini görürük. Və biz Göy Türk yazısında növbəti 2-ci kinin bu formada yazıldığını görürük. Və biz artıq türk runi qələbpasında səslərin hansı məntiqlə yarana biləcəyini gördük. Və beləliklə bu damğanın hansı mantiqlə yaranacağını da təxmin edə bilərik. Bu damğa qurt damğasının stilizə olunmuş forması ola bilər, öküz damğasının stilizə olunmuş forması ola bilər. Əsas məsələ bundadır ki, hər iki halda türkülər bunu çı damğası kimi formalaşdırmışdır. Lakin bu latın əlifbasına, kiril əlifbasına h səsinin ifadə edən simvol kimi keçmişdir. Və bunun üstünə əslində biz düşünməliyik ki, türküllərdə yalnız k səsi olub zamanla mı h səsi formalaşmışdır, yoxsa dədim türküllərdə də elə h səsi olmuşdur. Təbii ki, bu bu bölümün birbaşa mövzusu deyil, lakin bax da düşünməyə dəyər. Və bu halda xüsusi araşdırmaların aparılması mütləqdir. Lakin biz hazırda yalnız bunu deməklə yetinəcəyik ki, günümüzdə latın əlifbasında, kiril əlifbasında h səsini ifadə edən bu simvol əslində finik əlifbasından gəlmə deyil. Bu əslində türk runik əlifbasında vardır. Biz qarşıdakı bölümlərdə Digər səsləri ifadə edən simvolların necə yaranması məntiqini gördükdə inanın ki, hər biriniz, hər birimiz bu sualı verəcəyik ki, görəsən ilk hərfləri Fenikyalılar mı formalaşdırıb, yoxsa Türklərmi? İndi isə digər səsə keçək. Türklərin qəlb başında oq səsini ifadə edən bu simvolsa, əslində Yayla atılan oxu stilizə olunmuş formasından başqası deyil. Digər səsə keçək. Dilçilərə görə bu simvol Fenikiya dilində qamel sözündən formalaşıb və bumeranqi ifadə edir. Bu bumeranq əşyasını bu rəsmdə görürsüz. Qədimdə bir çox xalqlar bumeranqdan istifadə etmişdir. Qamel sözü Bu mehrangi ifadə etdiyindən dilçilər iddia edir ki, Finiqlər bu simvolla q q səsini ifadə etmişdir. Və q səsi Kiril əlifbasında bu formada göstərilir. Lakin bu belədirmi? Gəlin Türk runi qəlibbasında iç və ya ç səsini ifadə edən simvola baxaq. Təxminən üçbucaq formasında olan bu simvol. Niyə türk dilində üçbucaq formasında olan bu simvol ik və ya ki səsin ifadə edirdi? Əslində türk lüğəti qalıbpasında olan bu simvol qır söz kökü ilə bağlıdır. Qırmaq. Sən rəsmdə qırmağı hansı formada ifadə edə bilərsən, göstərə bilərsən? Rəsmlə baxaq. Bu rəsmdə 3 hissiyə qırılmış bir budaq var. Və daha sonra bunun stilizə olunmuş rəsmi var. Aydın olurmu? Türklər qırılmanı ifadə etmək üçün üçbucaq rəsmini çəkmişdir. Lakin bu daha sonra Finiqya əlifbasında yalnız 2 bucaqlı formada çəkilmişdir. Sizcə bunlardan hansı daha mürəkkəb rəsimdir? üç bucaqlı olan yoxsa üç bucaqlı olan. Və biz əslində səsləri ifadə edən simvollara baxsaq, onların ilk öncə daha mürəkkəb formada çəkildiyini, lakin zamanla sadələşdiyini görərik. Və elə bu səbəbdən də türkülər 2 Səsi n ifadə edən bu simvolu üçbucaq formasında çəkmişdi. Yəni qırılmanı ifadə etmək üçün. Lakin zamanla insanlar bu səsi ifadə edən simvolu dərk etdiyindən onu sadələşdirərək daha sonra iki bucaqlı rəsm çəkməklə yetinmişdir. Əslində burada təkamülün kimdən kimə getdiyinin ən gözəl göstəricisidir. Mənim daim dediyim kimi, əslində Tarix Türklərə olduqca ədalətli olmuşdu. Biz özümüz özümüzə ədalətsiz olmuşuq. Və düşünək. Özümüzə ədalətsiz olmağa davam edəcəyikmi? Yoxsa artıq ədalətli olmağın zamanı gəlib? Mən Rəşad Tahiroğlu, Unudulmuş Tarixiniz ilə sizinlə görüşmək məbdilə.